torpaq mənimdir, ancaq bunlar məni məhkəməyə verirlər. Gör iş nə yerə qaldı ki, hətta məhkəməni belə gözləmədən, məhkəməni gözləmədən bunlar burada bu işləri görürlər. Bir müddət öncə Cəlilabad rayon sakini Şirindil Cananov kanalımıza müraciət edərək Cəlilabad rayonu Günəşli kəndində olan 13 sot torpaq sahəsinin Zöhrab Ağakişiyev tərəfindən qeyri-qanuni yolla ələ keçirildiyini bildirmişdi. Məsələni araşdırmaq üçün Günəşli kəndinə yollandıq, problemi yerində araşdırdıq. Belə ki, Almaniyada yaşayan iş adamı Zöhrab Ağakişiyev mübahisəli torpaq sahəsi olan 13 sot torpağı Şirindil Cananovun bibisindən notarial qaydada satın alıb. Torpaq sahəsinin bir neçə vərəsəsi olduğu üçün iş məhkəməyə gedib, lakin müharibə səbəbindən prosesin baxılması ləngiyib. Daha sonra Zöhrab Ağakişiyev 2-ci Qarabağ müharibəsində iştirak edən vətəni milləti üçün canını sipər edən Qazimiz Nurlan Babaşova həmin torpaq sahəsini bağışlayır. Ağakişiyevin bu hərəkəti, necə deyərlər, bütün axan suları durdurur. Şirindil Cananov Zöhrab bəyin bu jesti qarşılığında torpağa qarşı olan bütün ideyalarından vaz keçir. Gördüyünüz bu torpaq ərazisi mənim babamın babasından qalan torpaq ərazisidir. Bir müddət əvvəl, keçən ilin harca iyul ayında bizim Ağakişiyev Zöhrab Rəsuloğlu və onun qardaşı Ağakişiyev Sərrab Rəsuloğlu ilə bu mübahisəli torpaq məsələmiz oldu. Birimin istifadəsi ilə, daha doğrusu birimin kömək ilə bu torpağı Ağakişiyev Sərrab Rəsuloğlu'nun adına Çerez Notarius keçirdilər. Bizim mübahisəmiz uzun müddət davam elədi. Mən bunu ictimailəşdirmək üçün bir neçə kanala müraciət elədim, həmçinin adəti qurumlara da müraciət elədim. Sonra belə oldu ki, hazırlaşırdım ki, bu torpaq məsələsini məhkəməyə verək biz, ailəvi, tək burada mənlə söhbət etmir, mənim uşaqlar da var, qardaşım da var, bazılarım da var. Sonra müharibə başladı, daha biz da müharibəni gözləməli olduq, daha doğrusu ki, bizim bu 13 sotka torpaq vətən müharibəsindən bizim üçün önəmli heç vaxt ola bilməzdi. Şükür Allah ki, ordumuzun bu cür igid balalarımızın sahəsində biz öz torpaqlarımıza sahib olduq. Sonra müharibə qurtarandan sonra bizim bu torpaq mübahisəmiz biraz daha da böyük vüsət aldı. Buna baxmayaraq, məni 12 dekabr tarixdə 102 xidmətinə zəng elədim. Dedim ki, vəsaitimdə mənə icazəsiz işlər gedir, tikinti işlər gedir. Məni polis şöbəsinə dəvət elədilər. Orada polis rəisinin mavini Təyyar müəllim, familiyasını bilmirəm, mənə başa saldı ki, bu torpağı sizin qaziniz Babaşov Nurlan İlqaroğluna verilib. Düzü, ilk anda mən üçün biraz inanılmaz oldu, çünki Sərrafın adına olan torpaq buna verilməsə, mənim ürəyimdə şübhə qaldı. Ona görə də, belə deyək də, amma digər tərəfdən də məndə vicdan, o nə tərdim, biz evdə oturub isti yorğan döşədən, bizim bu balalarımız soyuqda, nə bilim, çətin anlarda, çöllərdə ermənilərə qarşı vuruşub və nətər deyim, öz igidillərini göstərmişlər. Bunlar bizim fəxrimizdir. Həmsinin bunun rəhmətli böyük qardaşı zabitdir. O da vətən yolunda canını qurban verdi. Biz bunlardan fəxr eləyirik. O bizim üçün ölməyib, yaşayır həmişə də. Bütün bunlar hamısını nəzərə alaraq mənim rəhmdə elə bir sakitlik yarandı ki, mənim bu baba torpağımda bu gözəl balamız, bizim igidimiz bu torpaqda oturacaq, yaşayacaq və mən bundan da qonşuluq eləyəcəm. Və mənim heç bir etirazım yoxdur ki, bizim qazimiz bu torpaqda otursun, evlənsin, toyunda iştirak eləyək. Zöhrab Ağakişiyev torpaq sahəsini qazimizə hədiyə etməklə yetinmir. Həmin torpaq sahəsinin içində Nurlana ev tikdirir. Burada da bu Ağakişiyev Zöhrab Rəsuloğlu tərəfindən Almaniyada yaşayır. Bu evdə bu gözəl xudmanı evdə onun üçün tikir. Hal-hazırda mənim narazılığım yoxdur. 5-ci Qarabağ müharibəsi iştirakçısıyam. Hal-hazırda özüm hərbiçi olduğum üçün elə döyüşlərim birinci gündə iştirak edir. Döyüşdən qazi kimi yaralanıb çıxıb gəlindən sonra bizim kəndimizdə yaşayan Zöhrab müəllim
özü məndən canlı əlaqə yaradıb mənə torpaq sahəsi verməsini bildirdi. O vaxtdan da təşəkkürümü bildirdim ki, sağ olsun, yəni çoxunun kənddə eləmədiyini elədi.